Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün sizə çoxumuzun gündəlik həyatda tez-tez istifadə etdiyi, amma əslində faydalarını tam bilmədiyimiz bir qida haqqında danışacağım. Söhbət yaşıl lobiyadan gedir. Bəlkə də siz də onu sadəcə yemək üçün istifadə edirsiniz. Amma yaşıl lobiya əslində sağlamlığımız üçün olduqca dəyərli və faydalı bir tərəvəzdir. Bu videoda sizə yaşıl lobiyanın orqanizmə olan təsirlərini, hansı xəstəliklərə qarşı faydalı olduğunu, eyni zamanda hansı hallarda zərər verə biləcəyini ətraflı və sadə şəkildə izah edəcəm. Odur ki, videonu sona qədər izləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Yaşıl lobiya paxlalılar ailəsinə aid olan bir bitkidir və hələ tam yetişməmiş halda yığıldığı üçün daha yumşaq və qidalı olur. Onun tərkibi vitaminlər və minerallarla çox zəngindir. Xüsusilə A vitamini, C vitamini və K vitamini ilə seçilir. Bu vitaminlər insan orqanizmi üçün çox vacibdir. Çünki immun sistemini gücləndirir, orqanizmi xəstəliklərdən qoruyur və ümumi sağlamlığı dəstəkləyir. Məsələn, C vitamini bədəni virus və bakteriyalara qarşı daha güclü edir, A vitamini göz sağlamlığı üçün vacibdir, K vitamini isə qan laxtalanmasında mühüm rol oynayır. Bundan əlavə yaşıl lobiya minerallarla da zəngindir. Tərkibində kalium, maqnezium, dəmir və kalsium kimi maddələr var. Kalium ürək sağlamlığı üçün çox faydalıdır və qan təzyiqini normada saxlamağa kömək edir. Maqnezium sinir sistemini sakitləşdirir və stresi azaldır. Dəmir isə qan azlığının qarşısını almaqda mühüm rol oynayır. Kalsium isə sümüklərin möhkəmliyini artırır və xüsusilə yaşlı insanlar üçün çox vacibdir. Yaşıl lobiyanın ən böyük üstünlüklərindən biri onun liflə zəngin olmasıdır. Liflər həzm sisteminin düzgün işləməsinə kömək edir. Əgər siz qəbizlik problemi yaşayırsınızsa, yaşıl lobiya bu problemi azaltmağa kömək edə bilər. Liflər bağırsaqları təmizləyir və qida həzmini asanlaşdırır. Eyni zamanda lifli qidalar uzun müddət toxluq hissi yaradır. Bu isə arıqlamaq istəyən insanlar üçün çox böyük üstünlükdür. Yəni yaşıl lobiya həm az kalorilidir, həm də sizi uzun müddət tox saxlayır. Digər bir mühüm məqam isə yaşıl lobiyanın qan şəkərinə təsiridir. Bu tərəvəz qanda şəkərin sürətlə yüksəlməsinin qarşısını alır. Ona görə də şəkər xəstəliyi olan insanlar üçün uyğun qidalardan biri hesab olunur. Amma yenə də hər şeydə olduğu kimi ölçü burada da çox vacibdir. Yaşıl lobiya həm də ürək-damar sistemi üçün də çox faydalıdır. Onun tərkibində olan antioksidantlar damarları qoruyur, xolesterinin səviyyəsini aşağı salmağa kömək edir və ürək xəstəliklərinin riskini azaldır. Müntəzəm olaraq yaşıl lobiya istifadə edən insanlarda ürək problemlərinə daha az rast gəlinir. Bundan əlavə yaşıl lobiya dəri və saç sağlamlığı üçün də faydalıdır. Onun tərkibində olan vitaminlər dərini daha sağlam və parlaq edir. Antioksidantlar isə dərinin tez qocalmasının qarşısını alır. Saçların tökülməsini azaldır və onların daha güclü olmasına kömək edir. Amma bütün bu faydalarına baxmayaraq, yaşıl lobiyanın bəzi zərərləri də ola bilər. Məsələn, onu çiy halda istifadə etmək olmaz. Çünki çiy yaşıl lobiya tərkibində olan bəzi maddələr səbəbilə zəhərlənməyə səbəb ola bilər. Ona görə də mütləq yaxşı bişirilməlidir. Bu çox vacib bir məqamdır və buna diqqət etmək lazımdır. Digər bir məsələ isə həddindən artıq istifadədir. Əgər siz çox miqdarda yaşıl lobiya yeyirsinizsə, bu zaman mədədə qaz, köp və narahatlıq yarana bilər. Xüsusilə həzm sistemi həssas olan insanlarda bu daha çox hiss olunur. Bəzi insanlarda yaşıl lobiya allergik reaksiyalara da səbəb ola bilər. Bu çox nadir hallarda baş versə də, yenə də diqqətli olmaq lazımdır. Əgər istifadə etdikdən sonra bədəndə qaşınma, səpkilər və ya narahatlıq hiss edirsinizsə,
istifadəsini dayandırmaq məsləhətdir. Böyrək problemi olan insanlar da yaşıl lobiyanı ehtiyatla istifadə etməlidir. Çünki onun tərkibində oksalat adlı maddə var və bu maddə böyrək daşlarının yaranmasına təsir göstərə bilər. Əgər belə bir probleminiz varsa, mütləq həkimlə məsləhətləşmək lazımdır. Həmçinin K vitamini ilə zəngin olduğu üçün qan durulaşdırıcı dərman istifadə edən insanlar da diqqətli olmalıdır. Çünki bu vitamin dərmanların təsirinə mane ola bilər. Yaşıl lobiyanı düzgün istifadə etmək üçün onu yaxşı yumaq, təmizləmək və kifayət qədər bişirmək lazımdır. Ən yaxşısı onu qaynadılmış şəkildə istifadə etməkdir. Qızartmaq isə faydasını bir qədər azalda bilər. Nəticə olaraq demək olar ki, yaşıl lobiya çox faydalı və sağlam bir qidadır. Amma onu düzgün şəkildə və ölçülü istifadə etmək lazımdır. Əgər siz sağlam qidalanmaq istəyirsinizsə, yaşıl lobiyanı gündəlik rasionunuza əlavə edə bilərsiniz. Əgər bu məlumatlar sizin üçün faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Daha çox belə faydalı məlumatlar üçün bizi izləməyə davam edin. Sonda onu da qeyd edim ki, bu video məlumat xarakteri daşıyır. Əgər hansısa sağlamlıq problemi yaşayırsınızsa, öz həkiminizlə məsləhətləşin.